Ölkəmizdə ilk dəfə təhsildə keyfiyyət təminatı agentliyinin təşkilatçılığı ilə keyfiyyət təminatı agentliklərinin fəaliyyətlərinin Avropa Ali Təhsil Məkanında keyfiyyət üzrə standart və təlimatlara həsr olunmuş iclas keçilib. Açılış nitqi ilə çıxış edən təhsildə keyfiyyət təminatı agentliyinin idarə heyətinin sədri Ülker Səttarova xarici keyfiyyət təminatı istiqamətində görülən işlər, əldə edilən nəticələr və gələcək planlar haqqında tədbir iştirakçılarını məlumatlandırıb. Artıq ali təhsil sahəsində, ali təhsilin idarə olunması sahəsində həm Elm və Təhsil Nazirliyinin nümayəndələri, həm TKT-nın, yəni Təhsildə Keyfiyyət Təminatı Agentliyinin əməkdaşları, həm ali təhsil sahədə mütəxəssislər, prorektorlar, rektorlar iştirak edirlər, aktiv diskussiyalar gedir Avropalı mütəxəssislərlə birgə. Ona görə biz düşünürük ki, bu layihə bizim üçün faydalı olacaq və burada da Azərbaycanda bu tədbirin, belə deyək, bu layihənin təməlinin qoyulması yaxşı bir haldır, təqdirə layiq bir haldır və biz də çalışırıq ki, maksimum dərəcədə öz akreditasiya, yəni universitetlərin akreditasiya qaydalarını və meyarlarını Avropa standartlarına uyğun edək, amma təbii ki, öz milli prioritetlərimizi də unutmayaq. Daha sonra çıxış edən Elm və Təhsil Naziri Emin Əmrullayev xarici keyfiyyət təminatı üzrə beynəlxalq standartların və təcrübənin öyrənilməsinin önəmini vurğulayaraq, Azərbaycan təhsil məkanının Avropa Ali Təhsil Məkanı inteqrasiyası istiqamətində əldə edilən nəticələr və qarşıda duran məsələlər barədə tədbir iştirakçılarını məlumatlandırıb. Biz əgər keyfiyyət təminatı sistemlərini qurmadan müəyyən mənada daha muxtariyyətə gediriksə, bu halda düşünürəm ki, yəni keyfiyyət təminatı ilə bağlı əlimizdə olan, yəni dövlətin əsas funksiyalarından biri olan, əsas vəzifələrindən biri olan ali təhsildə keyfiyyətə nəzarət funksiyamızı itirmiş olarıq. Amma yəni biz daha çox məhz keyfiyyətə nəzarət etməkdə maraqlıyıq, yəni ki, ali təhsil müəssisələrinin gündəlik cari problemlərini idarə etməkdə və bu təminat sistemində də yəqin ki, həmin nəticələrə maliyyələşməni də bağlamağı düşünürük. Qeyd edək ki, iki gün davam edən tədbirdə həm paytaxt, həm regional universitetlərə rəhbərlikləri iştirak edir.